Hayda. Yine koyup gittiler de ben. Allah niye bilmişsiz oynamayın da bunu da. Dehşetti. Haa ona denen. Ona denen otursun evinde. Bozbaşın pişirsin. Kadın nerede maşın sürmek nerede? Yok sonra desin Fazıl'ın... Fazıl'ın... Kulağa sözme. Desin Fazıl'ın kızın iştirafını ölçüp radar cermesi. Da kurtar Adboy. Adboy ver. He kardeş bir... Selamun aleyküm. Bacım ben desen sef maşına oturdum. Eyle bildim. Yok düz maşına oturmuşsan kardeş. Taksi menem. Sen... He, ne oldu hoşuna gelmedi? Hayır ben kimem ki? Ha, düz deyirsen bak sen kimsen ki? Bu dakika senin hayatın bak benim elimde... Ay hanım ay hanım ay bacım ay bacım kurban olun bir dakika. Biraz bayağı öyle bir nesil danışırdın he? Yok ben ne derdim ki? Ben o mənada demedim yani. Pis mənada demedim. Yok demeli kadın maşın sürə bilmez he? Yok yok sürə... Bak bir tane söz deyim de. Bak şalvarımızı giyinmişsiniz. Şalvar giyinirik giyinirsiniz. Maşın sürürük sürürsünüz. Hanım bacım başına dönün. Kadının kadın işi olur. Yani kişinin de kişi işi de. Ben ne deyirəm ki sana? Ben o mənada... Yok indi sen demek istiyorsan ki kap yiyan, paltar yiyan. Bunlar kişi de öyle de yani. Senden hepsi kişilerdi. Yok o demek istiyorsan sen. Bacım sen beni tutturmak istiyorsan, sen beni dövdürmek istiyorsan. Senin sözün mənası nedir yaxşı? Sen beni söydürmek istiyorsan bir dakika ben bu izah edeyim de bacım. Yok bak, kişi dünyaya uşaq getirir. Ha, sen dünyada haberi yok diye deyəsən. Dünyaya uşaq kişi de uşaq getirirsen narahat olma. Zatına ne? Elə bak onlara göre dünyaya pərəm-pərəm çürtə. Kişi de dünyaya uşaq getirir. Hadi, kadının kişiden hiçbir farkı yok. Bak, ben senin gördüğün bütün işleri görebilirim. Sen benden de yaxşı işiyorsan, prosa xahiş edelim. Hadi, yaxşı, sen Allah'ım, burada sen yerin çatmışıq, davay. Çatdıq, vay. Düş bayrağı, pulu ver. Dur, yavaş, yavaş, bir dakika. Allah yetsin, zaten de lazımdır, tutma. Ha, sen kalıq pulu mənə lazımdır, qoy oraya, qoy oraya. Bunu tut, hanım, bacım da lazımdır. Hadi, pulu götür, qoy onu oraya. Buna bak, mənə kalıq pul görür. Allah, düş bayrağı, tez elə. Özün de bura bak. Her şalvar giyinə də kişi deyil ha, yanında saxla, bağla qapını. Buna bax. Her gecə görə sonra get işə düş də. Xəstə. Buna indi bir kəlmə söz deyəcəm, sonra gedib düşəcəm işə. Salam əleyküm. Salam, xahiş eləyim, mənim ünvanıma çatdırın. Çatdırım da. Sənə kimi yaraşıqlı çatdırır, kimi çatdıracağım? Danışınıza fikir verin ha. Tanımırsınız, eləmirsiniz məni. Bu nə sözdür mənə yaraşıqlıca? Adın nədir? Şirin. Aa, xahiş eləyəm, öz danışınıza fikir verin. Adın nədir? Şirin. Bu nə danışıqdır? Mənim anam tanımadığım qızlarda danışmağa icazə vermir. Xahiş eləyəm. Yol gedirik də, ürəyimiz darıxır. Dedim, bir-iki kəlmə söhbət eləyərik. Darıxırsınız, gedin, elə iş tapın ki, orada darıxmayın. Deməli, siz darıxırsınız, bu işi sevmirsiniz. Sevdiyiniz işlə məşğul olun. Mədən oğlan sənə sən, xoşum gəlir də belə sənə kimi mədən oğlanlardan. Siz mənə necə toxuna bilərsiniz? Sizin bu haqqınız, hüququnuz yoxdur. Sizin məhkəməyə verib sürdürərəm. Hər şey əlinizdən alaram, evinizi alaram, telefonunuzu alaram. Sizin üstünə adam töküb dövdüzdürərəm. Başa düşdünüz? Sən iş verən imişsən ki? Mənəm iş verən? Danışınıza fikir verin. Fikir verin danışınıza, hər hərəkətinizə, hər cümlənizə, hər nöqtənizə verinizə fikir verin. Siz mənlə belə danışma hüququnuz yoxdur. Mən üzə iş verən olsaydım, gedib küllü miqdarda pulum olardı, iş yerə çağırdım, orada işçiləri işə götürərdim. Amma sizi heç vaxt işə götürdüm. Sevin də, mən qızam sənə patkod eləyirəm, sevin də. Mənim anam tanımadığım xanımlarla tez təmasa keçməyə icazə vermir. Bunun üçün vaxt lazımdır. O qızla kim evlənəcək, sən ya anan? Başa düşmədi, bu nə sözdür? Təbii ki, anam seçəcək, sonra mən evlənəcəm. Mənim anam qərarı olmadan mən heç vaxt... Özü Azərbaycanda qadınların nikahına icazə verilmir. Xahiş edirəm, danışınızı fikir verin. Sən vaxt dartmısan ki? Dartmısan? Ay, pos. Sən vaxt çatdıq ünvanı, va? Dartmısan, yaxşı, görürsün. Çatdıq. Buyurun, xahiş edirəm, mənim xırdamda qaytaq. Zarafat edirsən, orada yazılıb 4 mat 95 qəpi, sən vermirsən 5 mat, hansız laç istəyirsən? Nə olsun, siz işə çıxmamış dəvə, sizin üzərinizdə küllü miqdarda pul olmalıdır. Hayda. Qəpiniz də var, özü də vermirsiniz. O da yoxdur da, 5 qəpim yoxdur, nə vermiydim mən sənə? 10 qəpiniz var. Hə, 10 qəpim var, Allah. Buyurun. Hə, sən canı, davay, düş. Siz
sizi şikayet edeceğim. Taksi şirketine diyeceğim ki sizi bir de mene göndermeyeceğim. Orada 5 yıldız verersen de mene. Ben bir de bu maşına binmeyeceğim. Minmer. 5 yıldız verersen ama yaxşı. Ay, kömək eləyin. Hadi, yaxşı, alaç, git. Mən bundan şikayet edəcəm. Bu, bir adam buradan pul da götürmək istəmir, ya adam. Bunlar sözləşib ilərdi. Harada gic var, sözləşib gəlib məni tapır, oturur mənim maşınıma. Ay da, 1-2 qəpik qazanmağın dərdinə düşmüşük. Hop! Salam əleyküm. Salam əleyküm. Salam əleyküm. Ay! Çatırdı belələr. Hur, belə yaparır belə. Kəmər bit ağa, sər-sər nə oldu be? Hur, belə yaparır mə. Məley, apar mə cənnətə. Pizza budu versin. Sərin gözü açılmamış, nə olmuş, nə xəbər idi? Amma baba xaş. Nə yandı baba? Ay, mələ yaparım mən zənnətə. Neçə canlar ağızdan qadın bilmirlər. Mən sənə söz deyim, bilmirlər. Yox, sər-sər nə olmuşdu, yə, nə xəbərdir? Ya, neyinirsən, hə? Dayan, gözdə görüm, nə olub? Paroz çəkərim, dayı xanım. İçmə! Xəbəri var özündən, maşından düşəndən sonra çəkərsən sigaretivi, buna bax. Dayı xanım, içmə, çəkmə. Yaşama, öl lə, öl, yıxın, öl. Əzəyəmizən ki, mən... Ağlama, yaxşı sən canı. Nə olub ki, kişisən? Nə olub sənsin? Mən öz çövbləcəm, ə? Sonra görəcəsən. Sən canı niyə içirsən? Sər-sər sən nə oldu ki, sən içdin? Nə səbəb tapdın sər-sər tezdən? Mən Şazman görə içəm. Şazman mənim. Şazman. O kimdir? Şazman mənim. Nəfəsim. Şazman mənim. Həyatım, Şazman mənim, qadınım, amma atdı, gitdi mən. Səbəbsiz yeri atmazdı, yazıq, Allah bir neynəmsən ki, atıb sən. Hamı neynəsin, gözlər hamı, amma mən neynəmişdim ora. Mən sərzər yatağına yeməyə gətirirdim. Qabları, qabları yürürdüm, paqaları yürürdüm, yeməklər bir uşağa bax, hamısı. Halal olsun sənə, əsir kim ama sən kim olmalıdır. Niyə bilmədi o sənə qədir bir? Bilmirəm. Utanmır, yox olmaz hə belə. Sən pisən neynə, davay zəng elə ona, zəng elə tükaz bana. Ver mənə, hə, zəng elə. Sənə kim kişi ne, heç ara tapmaq mümkün deyil. Zəng elə. Zəng elə mən. Burda. Hələsə ürək yazmışam, o günə. Ürək 1, ürək 2, ürək 3, ürək 3 oldu. Ürək 3 oldu, bəli. Yıqıram, aba yıqıram, ha. Ondan sonra mən şeyləm, ha. Yıl görüm. Alo. Alo, tükazmasan? Salam mələyküm. Ha, çox sevindim. Çox sevindim. De görüm, sən bu kişini, bak belə adın nə idi, hə? Adın necə oldu? Müsal. Sən bu Müsal kimi kişini, sən niyə tərk elədin? Niyə attın da sən? Qab yurdun sən, paltar yurdun, hamısını deyir, özüm eləyirdim də. Bir dəqiqə, bu kimi kişini cəmat Facebookda, Instagramda, Tinderdə yatır, çərt aşağı kimi tapa bilmir. Sən nətər oldu? Nə? Sizcə, bağışlayın, hə, bağışlayın. Sən nə utanmaz adam sənə? Sən qumardan uzunsan evindən maşını bu, tut telefonu bu. Buna bax, utanmır, hələ üzü var danışmağa. Ay mələk, ay mələk, evlə, soruşur. Niyə uduzmursan? Bax, soruşur, niyə uduzmursan? O səbəbi olur. Ya, soruşur, soruşur, bir dənə soruşur. Sən canı niyə uduzmursan? Soruşur, bir dənə soruşur. Sən canı niyə uduzmursan? Çox keçir sual. Mən çox maraqlıdır. Mən sualı gözləmirdim. Açıqlayım, bu sualı gözləmirdim. Sənə... Bax, mən evim çoxsaq idi. Biz xudmanik ailəvi şəkildə yaşayırdıq. Mən deyim ki, ailə cinişlənir. Qoy, bu evi üç otaq edeyim. Elə bir ev qoydum, ev götürürüm də. İki otaq qoydum ki, üç otaq götürürüm. Uzun... Bu maşına nə oldu? Açıqlayım, maşını içirim, yadımda zorlu oldu. Açıqlayım, bilmirəm. Sən dur çıx. Dur çıx. Deyirəm, aç qapılışdə. Cənnət dediyim, mələk dediyim, çıxartdım. Adım mələk deyir, birincisi. İkincisi də mən düşürüm sən, yoxsa özün düşürsən. Sor. Düş, get, sağ ola. Sən sual verə bilər. Ver. Bir maşınız olmaz. Deyirəm, düş maşından. Buna bax, hələ tükazma da yaxşı elib sənə. Hələ sən gib, sağ ol demək lazımdır oğuza. Hələ çıx bayra. Buna bax, tuzu da var, hələ qumarda ev uzub gəlib məndən burada bir maat istəyir. Sən dərdin bir maatlıq deyil, yazıq. Bir dəqiqə düşürəm. Sağ ol, pəncərləri gələk, salım aşağı səndən sonra. Bağla qapını.
Orada güc var gəlməyə erişir də. Mələk. Davay. Orada güc var gəl mənə erişir.